yadda saxlayın. Həm kökaltı ifadələrdən kəsr ədəd çıxır. Bu elədir nə? Bu elədir 2.0. Aydın oldu. Mən 2.0 5-ci dərəcənin qüvvətə yüksəldəndə eləyəcə 32.0. Cavab eləyəcə A bəndi. Sonra hansı verilmiş fikir səhvdir? Amin vıraq 4 yazanda 4 dənə amin çapa gedəcək. 16 dənə amin çapa getməyəcək. Ona görə cavab C bəndi oldu 8-də. Kompüterin məntiqi əsası olaraq məntiqi inkar inversiyadır. Cavab A bəndi. Məntiqi sizə keçəndə biləsiniz. Deməli, 40-cı sualda hesablayın. For E in range 1-10, if E böyükdürsə 4-də, print E brick. Düzdür mü? Fikir verin. Burada for in range 1-10-a qədər. Düzdür mü? Yəni, 1 olacaq, 2 olacaq, 3 olacaq, 4 olacaq, 5 olacaq, 6 olacaq, 7 olacaq, 8 olacaq, 9. Düzdür mü? Bu qiymətləri götürdük. Gəldik bura. Deməli, 1 4-dən böyükdür mü? Yox. Qayıtdım yuxarı. 2 4-dən böyükdür mü? Yox. Qayıtdım yuxarı. 3 4-dən böyükdür mü? Yox. Qayıtdım yuxarı. 4 4-dən böyükdür mü? Yox. Qayıtdım yuxarı. 5 4-dən böyükdür mü? Bəli, böyükdür. Düşəcək aşağı, avtomatik 5 çapa gedəcək, break proqram dayanacaq. Və qiymət nə oldu? Qiymət 5 oldu. B bəndi.